Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Bugünləri belə deyək, hava çox isti olduğuna görə mən sobaya yaxın gedmirəm, halım yoxdur istidən sobanın istisində durmağa, amma artıq 2 gündür qızım özü hazırlayır şirniyyatları, yəni xoş, evdə uşaqlar istəyirlər və hazırlayır. Nə xoş mənə ki, həm özü üçün öyrənir, həm də ki, maşallah maşallah ilk dəfədən şirniyyatlar əlində çox gözəl alınır. Bugünləri də istəyir ki, qabda, buxarda, yəni qazın üzərində sobada kek hazırlasın. Belə bir qabda hazırlayacaq, yəni belə bir formada, amma qazın üzərində buxarda hazırlayacaq. Kimin ki bu çox gözəl bir reseptdir, nəyə görə? Çünki ola bilər kiminin sobası yoxdur, kiminin ola bilər sobası xarab olub, amma yəni qazın üzərində buxarda mütləq bunu hazırlayın, razı qalacaqsınız. Necə ki qızım hazırladı və bizim xoşumuza gəldi, ona görə də yenidən hazırlamaq istəyir. İndi necə deyərlər, estafeti verirəm qızıma, reseptlə sizi özü tanış edəcək və bütün proseslə yəni özü sizi tanış edəcək. Bu keksi hazırlamaq üçün bizə lazım olan ərzaqlar 3 ədəd yumurta, 1 stəkan şəkər tozu, 1 stəkan süd, 1 armudu stəkan yağ, 2 stəkan un və 3 yemək qaşığı kakao, bir də qabartma tozu lazım olacaq. Öncəliklə yumurtaları şəkər tozu ilə mikser vasitəsilə qarışdırırıq. Mikser vasitəsilə şəkər tozu ilə yumurtanı qarışdırdıqdan sonra 1 stəkan südü əlavə edirəm və 1 armudu stəkan duru yağı əlavə edib qarışdırıram. Daha sonra isə bura 2 stəkan un və 3 yemək qaşığı kakaonu əliyib. Mən əliyib qaba tökmüşəm. Öncədən. Və bura qabartma. Bizdə çəkinlə olduğu üçün bir çay qaşığı əlavə eləyəcəm. Yəni siz bir paket də əlavə etsəz yetərlidir. Bir paket də əlavə etsəz bəsdir. Xəmirimiz hazırdır. Mən yaxşıca bütün ərzaqları əlavə edib qarışdırdım. İndi isə xəmirimizi əlavə edəcəyim qabı kərə yağı ilə yağladım. Yağladıqdan sonra xəmirimizi bu qaba əlavə edəcəyik. Xəmiri yağlanmış qabıma əlavə etdikdən sonra xəmirimin üzərinə damla şokoladı əlavə edirəm. Zaten xəmir köpdüyü zaman şokolad xəmirin içərisinə yayılacaq. Xəmir köpdüyü zaman şokolad xəmirinin içinə çökəcək və möhtəşəm bir ləzzət yaradacaq. Damla şokoladını səpdikdən sonra belə bir qabın içinə əlavə edirəm qabımızı və qabın yarısına qədər suyu tökürəm ki, su buxarın köpən zaman tökülməsin üzərinə. Mən də bu qədər su əlavə etdim. Sizdəki qabın ölçüsünə görə qabın yarısına qədər əlavə edin suyu. Qabımın üstünə belə bir dəsmal əlavə etdim və qapağını üzərinə əlavə edib möhkəmcə bağlı olmasına əmin olub qazın üstünə qoyuram. Orta ocaqda 45-50 dəqiqə pişirəcək. Artıq 50 dəqiqə keçdi. Gördüyünüz kimi kekimiz qabarıb, heç bir çiyiliyi qalmayıb. Mən keksimi bölüb sizə göstərirəm ki, əmin olasınız heç bir çiyiliyi yoxdur. İçinə yerləşdiyim damla çikolataları əriyib, içinə yayılıb. Əminliklə hazırlaya bilərsiniz. Çox gözəl alınır, içi puç-puç alınıb. Hətta sobasız belə hazırlana bilir bu. YouTube kanalımıza abunə olmayı və videoları bəyənməyi unutmayın.